Buraxılışımız davam edir. Ətrafımızda, yaşadığımız məhəllədə o qədər sahibsiz heyvanlar var ki, onlardan hansının quduz olduğunu aid etməkdə çətinlik çəkirik. Bu sahənin mütəxəssisləri isə deyir ki, ilk növbədə məsələni götürək, itin gözlərinə baxın. Quduzluğu bir heyvanın baxışından necə bilmək olar? İndi bu barədə daha ətraflı danışılacaq. Bir neçə gün öncə Sultepe qəsəbəsində 4 yaşlı Hüseynin quduz it tərəfindən üzünün parçalanması ortaya bir sıra suallar çıxardı. Sahibsiz itlərin quduz olub-olmadığı necə aşkarlanmalı və bununla bağlı hansı tədbirlər görülməlidir? Dövlət Baytarlıq Xidmətinin şöbə müdürü Ramiz Salmanov deyir ki, itin quduzluğunu xarici görünüşündən təyin etmək mümkündür. Normalda heyvanın məsələ tüşü sığallı olur, duruşu göz oxşayan olur. Amma hər hansı bir infeksiya, o cümlədən də quduzluq infeksiyasına yoluxma olduqda bir iki növbədə heyvanın demək tüşü pırpızlaşır, gözün və digər selikli qışaların rəngi qızarır, temperaturu yüksəlir, it öz duruşunu tamamilə itirir. Ramiz Salmanov deyir ki, quduzluğun 3 dövrü var. Bunlar narahatlıq dövrü, həyəcanlanma dövrü və süslü, yəni qıc olma dövrüdür. Narahatlıq dövründə heyvan sistemsiz şəkildə hərəkət edir, yanından ötən obyekti diqqət etmir, dilini çıxararaq sallayır. Quduz heyvanın ən təhlükəli anı isə həyəcanlanma dövrüdür. Beyin mərkəzində, mərkəz sinir sistemində virusun yerləşdiyi də Babeş Negri cisimciyi yaranır o beyin mərkəzində. O, onu heyvanı məcbur eləyir ki, hər hansı bir maniyəni qarşısına çıxanı dişləsin. Bu da əslində virus öz nəslini yaşatmaqdan ötürü o heyvanı məcbur eləyir sinir sistemi ki, hər hansısa dişləsin. İnsan və heyvan onun qarşısına çıxırsa, o ağız suyu vasitəsilə cırmaq yerindən, dişi yerindən orqanizmə keçir və yeni bir ara sahibə, demək o virus öz nəslin ötürə bilir. Ramiz Salmanovun sözlərinə görə, Baytarlıq Xidmət tərəfindən il ərzində 250 min ev heyvanı quduzluq əleyhinə vaksinasiya edilir. Heyvanları Mühafizə İctimai Birliyinin sədri Azər Qarayev də deyir ki, sahibsiz heyvanlar mütləq vaksinasiya olunmalıdır. Heyvanları tutmaq, axtalamaq, yəni qısırlaşdırmaq və həmənki əraziyə buraxmaq. Bu 3 dənə komponentin içində mütləq şəkildə quduzluqla peyvənd olmalıdır. Həyatla yanaşı olmayan xəstəliklər və yaxud problemlərlə üzləşib, əzab çəkir. O zaman o heyvanı əlbəttə ki, 3 dənə, deməli 3 nəfər, üzr istəyirəm, mütəxəssis, baytarlıq üzrə mütəxəssisin rəyi olduğundan sonra evtanaziya olunmalıdır o heyvan. Yeri gəlmişkən toplan sahibsiz itlərə qayğı mərkəzi tərəfindən əhalinin müraciətləri əsasında müxtəlif ünvanlardakı sahibsiz itlər xüsusi müəyyən edilmiş qaydalarla mərkəzə gətirilir və burada itlər baytar nəzarətindən keçirilir, peyvənd olunur, çipləşdirilir. Müalicəsi mümkün olmayan itlər isə beynəlxalq təcrübəyə əsasən evtanaziya edilir. Son 2 ay ərzində mərkəzə əhalidən sahibsiz itlərlə bağlı mindən çox müraciət daxil olub. Elman Bakovi, Şam İsmayılov, ATV Xəbər.